Herkese selam, kanalıma hoş geldiniz. Müğenni Vefa Şerifova sosyal medya hesabından kızı Meryem'le yeni video görüntüsünü paylaşıp sözü giden hemen video görüntünü sizlere təqdim edirəm. Buyurun izleyin, kanalımı izləmədə qalın. İndi bu neyidir ki? Mən başa düşmürəm Vəfa. Mənim bu nə üçündür? Onun xoray üçündür, tatlıqa üçündür. Yoxsa sən bunu gözlə niyə belə qoyursan? Çünki bu... Qırışlarını açır. Çünki bu... Maskadır, bir olsun da. Sən bunu harada gördün Məryəm? Mənə deyərsən mən gələndə sizə? TikTok'a. Ay mama, sana göre telefon aldırırsan elə, kuyu maskalara bakacaksan. Atası da telefon almadı, sen? Alacak. Almayacak. Güvene bak. Alacak. Alacak. Almayacak.